Baxın, heç vaxt heç kəsin çalışın haqqına girməyin. Komment yazanlar, zəng vurub boş-boş danışanlar. Hər kəs ev tikib satan, bildiyiniz kimi tikib satmır. Yəni baxın, bu evimizin hal-hazırda monolit betonu tökülür. Dəyərli izləyicilərimiz, evimiz hal-hazırda monolit betonu tökülür və gördüyünüz kimi bu evlər o qaydada tikilib. Bu ev artıq satılıb. Bu evimiz isə cəmi 82 min manata 2 mərtəbəli 4 otaqdan ibarətdir. Evimiz Masazırdadır. Keyfiyyət cəhətdən Allah şahid oldu. Yaxşı yerinə düşdü. Biz gəldik, çəkiliş eləyəndə özünüz də gördünüz ki, beton birbaşa pompa ilə vurulur. O da deməkdir ki, 500 marka beton gəlir, pompa ilə vurulur. Həyətyanı sahəsinə maşın daxil olur. Bir maşınlıq həyətyanı sahəsi var. Bura evimizin giriş hissəsidir, qonaq otağıdır. Hal-hazırda qapılar quraşdırılır. Bura isə evimizin hamam sanuzelidir. Bura evimizin mətbəxidir. Allah qardaşları da yormasın inşallah. Qalxırıq ikinci mərtəbəyə. Bura ikinci mərtəbədən solda belə bir hamam sanuzelidir. Bura yataq otağımızdır. Bura digər yataq otağıdır. Bura isə böyükdür. Həm yataq otağı, həm də qonaq otağı kimi istifadə eləmək olar. İki mərtəbədən ibarətdir evimiz. Qiymət 82 min manat. Çox gözəl bir qiymətdir. 82 min manat. Masazırda 6 saylı məktəbə 200 metr, marşruta 100-150 metr məsafədədir. Su, qaz, işıq, daimi kanalizasiya mərkəzidir. İnşallah gələr səviyyəsini görüşdürərik, real alıcılara endirim olunacaq. Sağ olun, salamat.